Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində 91, 92, 170 nömrəli marşrutlara yaxın həyət evi çıxıb satışa. Aşağı hissə qarajlandı. Yardımçı otaqlar var aşağıda. Bura həyətidir. Evin fasadı kapançıqlaşlarla üzlənib. Evin ilkin qiyməti təyin olunub 120 min manat. Real alıcı olsa qiymətdə endirim olacaq. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Əgər sizin də satışda əmlakınız varsa, bizə müraciət edin. Qısa zamanda satışına kömək edək. Bura dəhlizidir, ikinci mərtəbədə. Sağda mətbəxdir. Pəncərələrin də qarşısı açıqdır. Bura yataq otağının biri, ikinci yataq otağı, iri yataq otaqları var. Üçüncü yataq otağı. Bura sanitar qovşağıdır. Bura isə qonaq otağıdır. İri geniş qonaq otağı var. Sağ olun, bu qədər.